Mən əgər bu gün qüsurlu kimi evlə təmin olunmuramsa, bir çox təminatlardan kənarda qalmışamsa, demək ki, onda sabah əgər prezidentimiz səfərbərlik elan eləyərsə, məni qüsurlu kimi onda çağırmasınlar. Bugün bir qrup ehtiyatda olan hərbi qulluqçu Maliyyə Nazirliyinin önündə aksiya keçirib. Onlar bildiriblər ki, prezident İlham Əliyevin fərmanına əsasən onlara düşən evi ala bilmirlər. Səbəb kimi onların xidmət dövründə buraxdıqları qüsurlar göstərilir. Etiraz edənlər hərbi qulluqçuların sosial müdafiəsinin yaxşılaşdırılması üzrə Dövlət Komissiyasının sədri Maliyyə Naziri Samir Şərifovdan onları qəbul etməsini və problemlərini ölkə başçısına çatdırmalarını xahiş edirlər. Nazirliyin ehtiyatda olan zabitiyəm. Mənzil məsələsi ilə bağlı bizim məsələmiz ləngiyir. Biz də Müdafiə Nazirindən, dövlət rəhbərindən xahiş edirik ki, bizim mənzil məsələsinin həllinə baxılsın. Nə vaxtdan ev növbəsində durmuşsunuz? Ev növbəsindən durmaq nəticəsində 20 il var. Prezidentin sərəncamı var, 20 il xidmət etmiş zabitlərin mənzillə təmin olması haqqında. Biz 92-ci ildən Sağlıq Qüvvədə xidmət edənlərik, o vaxtdan da növbədir yəni. Prezidentin 7 il bundan öncə verdiyi fərmanın gecikdirilməsidir, yəni təminatın düzgün təşkil olunmamasıdır. Mən şəxsən sədərək döyüş bölgəsində olarkən əsgər posta yatdığına görə əsgərə bir şillə vurmuşam, məhkəməm olubdur, indi onu mənə qüsur kimi göstərirlər. Hal-hazırda ehtiyata buraxılmama boyun fəqərəsində girəcə, bel fəqərəsində protruziya, bu məndə bu problemlər, xəstəlik ola-ola məni xəbərim olmadan, xidməti uyğunsuzluqla ehtiyata buraxıblar. Xəbərim olmamağını da mən 15-20 gün öncə Müdafiə Nazirliyi Kadrla İdarə Rəisinin qəbulunda oldum və onun yanında sənədi gətirdilər. Orada mən sübut elədim ki, sənədlərin hazırlanmasına saxtakarlığa yol verilibdi. İndi bura bizim gəlməkdə əsas məqsədimiz o fərmanda göstərilən qüsur məsələsinə, qüsur sözünə bir aydınlıq gətirsinlər. Qüsur nədir? Mən əgər bu gün qüsurlu kimi evlə təmin olunmuramsa, bir çox təminatlardan kənarda qalmışamsa, demək ki, onda sabah əgər prezidentimiz səfərbərlik elan eləyərsə, məni qüsurlu kimi onda çağırmasınlar. Bu bir. İkincisi, ev mənim öz haqqım deyil, ev mənim ailəmin haqqıdır. Yaxşı, mən qüsur eləmişəmsə, mən əsgər posta yatdığına görə vurmuşamsa, mənə orada cəza tətbiq olunub, bir il şərti məhkum olunmuşam, mən öz cəzamı çəkmişəm. Bəs mənim ailəmi kimin haqqıdır ki, ailəmi cəzalandırsın? Ailəmin haqqı olan evi verməsi. Xahiş eləyirik, burada bir qismi gəlibdir, çoxsu rayonda da gələ bilmir. İşini, gücünü, imkansızlıq. Bugün bizim bura gəlməkdə məqsədimiz Maliyyə Nazirinin qəbuluna deyil, Prezidentin təyin elədiyi mənzil komissiyasının sədrinin qəbuluna düşməkdir. Ki o bizi qəbul eləsin, Prezident necə təyin edibdir bu məsələnin həlli üçün, məsələnin həlli üçün lazımı tədbirləri görsün.